dedim ancaq cimdeki flopan verim narkotika ki, yani ağrıdan çıxım. Biz müsəlman xanımları, bəzi xanımlar var ki, deyilər ki, falan kəs belədir, bardadır, kafedədir. Vallahi billahi, orada da bir kişinin günahı var. Orada da bir kişinin günahı var. Mən istəyərəm, gedib zibili yeşələnim. O da istəməz, gedib pis yola düşsün. Analiz söndürüb, bacılar da, evdeki yoldaşım da, hamısı qoğum ağırıb, hamısı üst söndürüb məndən. Bax, bu narkotik, bu içki, baxın, bu çatdırır bu insanları. Bu narkotik istifadə edin ya, axırı aqibəti budur. Siz bu narkotikanın qurbanına çevrilmişsiniz. Bəli. Neçə ildir çevrilmişsiniz? İl yarıma yaxındı. Yəni 34 yaşında narkotikaya meyilli olmuşsunuz. Bəli. Sizin bu 34 yaşında olanda insan normal ağlı başında olan bir insandır. Bu nə məcbur elədi ki, siz bu narkotik vasitələrdən istifadə eləməyə meyilli oldunuz? Ətrafım yəni yaxşı olmayıb mənə. 5 gün üçün onlarla yani əlaqəsi olmuşam, yani bir yerdə olmuşuq, gəzmişik, fırlanmışıq, eləmişik məsəl üçün. Olab 4 nəfə, 5 nəfə olub, mən tək olunub, 4-5 nəfə, tək bir nəfə 200 gəlir. Səmimi danışaq, hər şey olduğu kimi, kamera yoxdur, düşünək, yəni söhbət edin, iki qardaş dərdləşir. Hə, 4-5 nəfə olub, tək olmuşam, görmüşəm, bu ilə məşğuldurlar, demişəm, bir dəfə ki, mən deyiləm, baxın, nə olan şeydir bu. Bəkəm, ağırdan çıxaram, bəyə ağrısını, o qədər bilmirdim ağrısını. Hə, bir dəfə, 3-5 dəfə görmüşəm, hə. Hallandırır, məsələn, başıma qatıram bu ilə bir gün, üç gün, beş gün düşdüm bunun ağrısına. Dedim, mən çıxaram bu ağrıdan. Görürüm, alınmır da, heç cürə alınmır. Getdiyiz əlim, bunu dalıcdan düşürəm. Neçə vaxtdan sonra sən bunun dalından düşdün? Harası ki, bir aydan sonra, ay yarımdan sonra ağrı mənə küt götürdü. Ondan sonra... Ama bir ay ərzində sənə həz verirdi, kalp verirdi. Hə, kalp verirdi, hər şey yaxşı idi. Yani dedim, mənə həyat əlim belədir. Axıra kimi belə gedəcək. Gördüm ki, yox, ağrı ki başladı məndə. Ki başladım. Məsələn, çox şeylər uçurumu başladı getməyə. Gördüm ki, çox şeylər əl atıram, axtarıram. Məsələn, cimdə əvvəllə məsələn işləyirdim, gətirib evə verirdim. İndi işləyirdim, papa verirdim narkotika. Məsələn, 50 mağazadan gəldiydim, məsələn 10 mağazanmışam, 40 manat papa verirdim məsələn narkotika. Belə gördüm yetişim ki, bunu dalıyacam da. Neçə vaxt özümü küçələrdəyəm. 2 ay yaxındır küçələrdəyəm. Niyə? Yeah. Yəni, ana üst söndürüb, bacı üst söndürüb, məsələn, evdəkilər üst söndürüb, ailə uşaq üst söndürüb, hamısı üst söndürüb. Hə. Mən qalmağa yerim də yox idi. 2 ay dələm küçələrdəyəm belə. Narkotikanı almaq üçün pulu hardan tapırsan? Kimsə alır deməsin, oradan biraz da mənə verirdi. Məsələn, tanışlardan, dostdan tanışdan. Bir gün sən verərsən, məsələn, bir gün o birisi verirdi, bir gün bu belə. Gördüm ki, bunun axırı yoxdur. Həmin uşaqlarım bir dəfə verərlər, iki dəfə verərlər. Üçüncü kərim deyilər, get sən də qazanda, sən də alıyam. Mənə qazandığım yerim yoxdur. Məcbur qarşısında görürəm ki, başqa-başqa şeylər əl atıram da. Siz fikirləşəm, oğurluq eləyim, kimsə cibinə girim, kimdə həyətinə girim, evinə girim. Nəsə eləyim, onu görürüm, axırı yoxdur. Bunun axırı ancaq türmədir, ailə dağılır. Hamısı üst söndürür məndən. Qaldım, dedim mən neyim. Əlaqə saxladım yoldaşımla. Dedim, mən dərdləşmək istəyirəm səninlə. Dərdləşdim, dedim, belədir. Mən bundan çıxmaq istəyirəm. Mən kömək elə. Sən bu 34 yaşında bilirdin mi bunun fəsadları belə olacaq qardaşım? Yox. Kişi kimi düzündə bilmirdin? Yox. Necə bilmirdin, yəni bu burda şəhərdə yani, olan uşaqsan? Kim bunlardan istifadə edibsə, yəni onların içində olmamışam heç vaxt. Heç vaxt. Qurğun olmuyor. Yox, mənim qurğum qeyri baş qurğum olub. Yəni səhər işə gedmişəm, axşam evə gəlmişəm. Nə işləmişsiniz? Usta, fəhlə, belə işlərdə, çarşı işlərdə, yəni gündəli işlərdə. Yəni qoşulandan sonra bunu yəni, gəlib çağırırlardı işləməyə, gedmirdim işləməyə.
Dedim mən nə içdim? İş ağır işdi, kubikdə işləyən kimdir? Adamı həm ömür boyu gözümü açanım, mən kubikdə işləmişəm, yəni ki, fəaliyyətçilikdə işləmişəm. İndi çağırılır deyəmə gedmirəm işləmə. Kim üçün işləyəm? Yəni belə şeylər misin? Gördüm. Dedim çağırırsan nə edim? Yəni dedim yəni dərdimi danışım evdikilərə. Çağırdım, görüşdüm, dərdimi danışdım. Dilə kömək eləyərik. İstəyirsənsə özün, dedim özüm istəyirəm. Şəxs özüm istəyir ki, bəladan çıxım. Belə 5 gün, 10 gün yaşayaram mən. Həm küçələrdə, həm də bu istifadə edəcəm. Yəni ki, bunun axırı yoxdur. Yəni evdikilərin söhbət edirdim, görüşüm, dedim belə bir şey eləmək istəyirəm, kömək eləyin mənə. Yəni bir şey daha alışma. Cəhd eləmişsən mi qardaş? Yəni neçə günsə istifadə eləməyəcəksən, durasan. Hər 2 gün, 3 gün eləmişim, görmüşüm yoxdur. Yəni ağrı güc gəlir. Mümkündür ki, məcburi qarşısında nəsə bir başqa şeylə yaratmaq istəyirəm. Onu deyək, nə qədər olsa özümü saxlamışam. Nə, məcburi qarşısında nəyə qalır? Ağrıdır, məcbur fikirləşmək ki, yəni kimsə cibinə girim, ya kimsə oğruq həyətinə oğruq eləyim, ya kimsə nəsə eləyim. O da istəmədim də. O da mənim kimi insandır. O gəlib qazanır, qoyur evinə, eşiyinə, mən gəlib oğruyum bəyəm onları. Görüm, alınmır. Dedim ki, bir dənə mənə çıxış yolum var ki, xahiş eləyim ki, bəs köməklə üstün bəladan çıxım. Çox pis. Çox. Dəhşətli bir şeydir. Yəni o insan onu təzə-təzə istifadə edir, axı özü üçün istifadə edir. Sən ayıq bir insan, amma o artıq o kayf, onlar kayf deyirlər, onların dili ilə deyəcəm. O axı kayfda olur. Bir neçə vaxt, yəni nə dərdin varsa, nə sərin varsa belə ona deyirsən, o özündə olmur. O hallıdır. Tapır, istifadə eləyir. O vaxt gəlib çatır ki, yəqin ki, o bütün narkomanlarda mən inanıram ki, var, artıq tapa bilmir. Tapa bilməyəndə çox aqressiv, çox nəlayiq söhüşlər, əl qaldırmalar. Evdə ən axırıncı nəyin varsa sənin üçün dəyərli. O onun üçün, onun üçün fərqi yoxdur ki, bu sənin üçün dəyərlidir. O onu aparacaq, dəyişəcək özü üçün, narkotika. Nə bilim, bu insanın vecinə deyil, nə qadın, nə uşaq. Bu insan ancaq özü üçün yaşayır da. Yəni bunu ancaq bir dənə tez yəni, tapım, çıxım evdən. Ya bir, misal üçün, mən gəlirdim yaxşı bir söz demək niyyəti ilə. Ancaq belə bir şərait yaradırdı ki, yəni mən başa düşürdüm bunu bilə-bilə eləyir. Ki, dava salsın evdə, teki çıxsın. Necə ağrıdır ki, sən dözə bilmirsən bunu? Allah təala kimi göstərməsin ağrını, çox bərk ağrıdır da. Yəni, mümkündür. Əl sınırı ağrı olur, onu iynə vurmasa, eləməsələ, onu dözə bilməz. Bəlkə bir də ondan da bəlkə bərk ağrılar var. Tək bir arası deyəsən ki, biri qolun ağrıyı, ayağın ağrıyı, harası bir dənə fikir dəyətini çəkəsən, biri o bütün bədənin, nə qədər bədəndə, bütün obşəsən bədənin ağrıyır. Yəni, mümkündür deyəsən də onda. Yəni, o ağrıda heç sən fikirləşməyəsən ki, nəsə eləyim ki, 5-10 macimdə pul olsun ki, bu ağrıdan çıxım. Deyəsən, eləyim, ağrıdan çıxım ki, əyibi yox, əsə o tuturlar məni, öldürürlər məni, nə elələr. Yəni ki, olsun da əyibi yox. Ancaq eləyir ki, bu ağrıdan çıxım. Yəni, dözmü mümkündür. Yəni ki, mən şəxs özüm deyirəm, inanmıram ki, belə bir oğlu olsun ki, mində bir nəfər ola ki, o ağrıya dözəb çıxar bu ağrıdan. Yəni, mümkündür o ağrıya dözəsən. Mən bayaq sizin həyat yoldaşınızdan söhbət edəndə bacımızla, bacımız deyirdi ki, siz ona elə gün olub ki, döymüsünüz. Bu döymək bizə səbəb nə olub? Yəni, nəyə görə döymüsünüz? Səbəb olub ki, məsələn, gecə gəlmişəm evdə vəziyyətim yaxşı olub, yatmışam, durmuşam, səhər başlamışam ağramağa məsəl üçün. Yəni, filan şey yoxdur, məsələn, filan şey. Mən o qədər düşünmürdüm də. Yəni, düşünmürdüm mən evdə. Mən əvvələ məsəl üçün işləyirdim, nə qazanırdımsa, bir manatı evə verirdim. Heç vaxt məndə olmayıb ki, qırağa xərcləyim, eləyim. Olmayıb məndə o. Yəni, dururdum, məsələn, ağrıda olmuşam,
Evet, başlayıp danışmağa falan şey yoktu, falan şey uşaqlar belə, uşaqlar belə. O kadar mən psixi təsir edirdi ki onlara. Onu düşünmürdüm də. Dedim ancaq cimdeki plapanı verim narkotika ki, yani ağrıdan çıxım. Ağrıdan çıxdım, gəldim, oturdum evdə, mənə çay ver, mənə falan şey, falan şey ver. Düşünmürdüm ki, bunlar hardandır. Mən gətirməsəm, bunlar hardan olacaq. Belə şey eləmişsin, çox danışır, döyürdüm, eləyirdim məsəl üçün. Əzab əziyyət verirdim. Görürüm, düz eləmirəm, düz deyirəm. Falan şey eləməyin, Rav. Deyirdim, sən düz deyirsən, mən düz deyirəm. Deyirdim, yox, sən düz deyirsən, mən bildiyim düzdür. Düz hərəkət eləyirəm mən. Ancaq oturdum, düşündüm ki, gördüm, heç birini mən düzələməmişəm. Nə deyirlərsə, düz deyirlər mənə. Ətraflı hər şey, yəni ki, tək özümə yox da, yan dövrəmə də hamısına əziyyət əziyyət verdim. Ana deyib, bacı da hamısı, yəni ki, deyirlər, eləmə, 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 gördülər ki, yox, mən öz bildiyimi eləyirəm mənəm, çıxa bilmirəm bundan, hamısı üç söndürdülər. Ana da üç söndürüb, bacılar da, evdəki yoldaşım da, hamısı qoğmaqlarım, hamısı üç söndürüb məndən. Nədir bu, ancaq vaxt var idi ki, mən hamıdan çox istəyirlər nəsildə. Allahım sən, mənə nəsə olardı, hamısı bütün nəsil qalxardı ki, nəsə olub buna. Ancaq indi heçsin, mən küçədə qalıram, heç kim vecinə dövür. Vallahi düşmanımı arzulamıram. Düşmanımı arzulamıram. Narkomanla nəyiki bir evdə yaşamağı, narkomanla heç qonşu olmağı arzulamıram heç kimə. Çünki hər bir şey ölür. O özü öldükcə səni də öldürür. Necə deyim? Yəni, elə bir sözlər, elə bir təqqirlər eşitdim ki, lətfəsi yaxşılardan uzaq. Valla, küçə qadınına o deyilməz. Bu insan ki, lomkaçılıq, onlar lomka deyirlər. Lomkaçılıq olan periyod, onların o vaxtı ki var, onlar nələr eləyirlər. Onu sadəcə uzaqdan seyr eləmək lazımdır. Onu yaşamayan bilməz. Yəqin ki, mənim kimi qadınlar çoxdur. Mənim kimi əziyyət çəkən qadınlar, analarımız çoxdur ki, yəni bu şeyləri yaşayıblar, bilirlər. Yəni, çox bir şeydir. Çox. Mən düşmən arzulamıram ki, yəni heç narkomandan, nəinki ailə həyatı qursun, heç narkomandan qonşu olsun, yəni çox bir şeydir. Əvvəllər necə idi sizin həyat yoldaşınız? Əvvəllər mənim həyat yoldaşım, belə deyək, mənim həyat yoldaşım heç vaxt imkanı olmayıb, kəsib olub. Ancaq bizə hörmət olub aramızda. O mənsiz. O 20 manat, 15 manat maaş kazanardı. O mənsiz bir paçka siqaret alıp koymaz cibinə ki. Mən siqaret aldım. O gəlib mənə deyirdi ki, pis mən bugün 15 manat kazandım. Onlar 2 manatı mən götürüm siqaret alım. 13 manatı sən uşaqlara çörəkdən, kartofdan, soğandan nəsə lazımsa ehtiyac. Onu götür. Mən bunu görürdüm. Ancaq axır vaxtlar mən gördüm ki, bu insan artıq narkotika qoşulandan sonra. O insan axırıncı 1 manat çörək pulumu belə götürürdü. Ki gözü indi 5 dəqiqə verəm lazımdır. O gedirdi, onu neynirdi, neynəmirdi. Sonra biz günlərlə, yəni uşaqlarımla çörəksiz qalmışıq. Bizim, o İhsan bir ildən çoxdur, yəni bu ilə məşğuldur. Və bir ildən çoxdur ki, bizə o bu baxır. Bizə o bu kömək eləyir. Bizim heç yerdən gəlirimiz yoxdur. Mən özüm də xəstəyəm, bayaqları hiss edirdim. Özüm əməliyyata ehtiyacım var, mən onu eləyə bilmirəm. Çünki buna imkanım yoxdur. Uşağımın biri xəstə. Yəni, 5 uşaq zarafat deyil. Əvvəllər o özü deyər, o evə girəndə hamısı ayağa qalxardı ki, o evə gəlib. Yəni, mən də evdə təməli belə qurmuşdum ki, atoz gəlib, durun ayağa. Mənim üçün o bir prezident idi. O göydən Allahdan sonra, göydəki Allahdan sonra yerdə ikinci bir insan o idi, sonra evladlarım. Ancaq inanın Allaha ki, mən heç vaxt inanmazdım ki, mən bu sözü deyərəm. Hətta bir dəfə özünə də dedim, and olsun Allaha ki, mən hər gecə əllərimi göyə qaldırırdım ki, deyirdim, qurban olum sənə, ay Allah. Qoy geçsin, meydi gəlsin, özü gəlməsin. Çünki belə əzablar verirdi. Saçımdan tutub məni divara vurmaq, uşaqlarının gözünün qabağında, bunun ki, olmayanda ki, onun o ağrısı olanda, axı mənim burada bir günahım yoxdur, sənin ağrım var. Mənim axı nə günahım var. Mənim heç bir günahım yoxdur. Mənim balamın nə günahı var ki, o görsün ki, onun anasını hansı insana ləzzət eləyər şəxsən, mən özüm böyüyəm, mənim anam
yaşlı kadındır. Mən istemərəm heç ona mənim uşağım belə bir söz desin. Ancaq mənim uşağımın qarşısında sən məni tutursan, saçımdan vurursan divara. Sən məni alçaldırsan, sən mənə dünyada ən pis söyüşləri mənə deyirsən və bunu qonuğum qonşu hamı eşidir. Qapını sındırırsan, şüşələri vurub sındırırsan, divarları, nə bilim, divara yumruq atırsan, onu qaldırıb çırpırsan. Hətta bir dəfə olub ki, məndən xahiş edib ki, kül qabını boşalt. O anda da mən nəsə özümdə olmamışam da, biraz əsəbi olmuşam. Qayıtdım, var da yanında siqaret boş paçka. Nə olar onun içinə at, kül qabını götür stolun üstünə. Yeme yiyirdi, götür at yere belə səpələginə ki, dur yığışdır. Yəni belə alçaldırlar. Yəni mən də onu başa düşürəm. Yəni nədən başa düşürəm? Mən onu qınıyıram narkotika görə ki, yəni sən axı bilməliydin ki, bu səni o dərəcəyə çatdıracaq. Yəni hər bax da sən görmürsən özündə. Əlbəttə sən özündə görə bilmərsən. Bax bir başqasının bir səhvinə və o başqasının səhvindən öyrənginə ki, narkoman axırı nədir? Narkoman axırı yoxdur. Narkomanın heç nəyi yoxdur. Sən heç olmasa onu da bilirəm, yəni ki, nəyə sözü gətirirəm ki, bilirəm də o hallı olanda, ya onun o olmayanda ki, onun o narkotiki, o ağrılarda olanda, ondan aslı olmayaraq o bu şeyləri eləyirdi. Ax, o belə olmayıb. O belə bir insan olmayıb. Mən eşitməmişəm ondan öz ünvanıma belə söyüşlər. Ancaq həyatda ən nə layiq söyüşlər nə var isə, bu narkotika qoşulandan mən özümə eşitmişəm. Yəni bir insan, ya mən necə deyim sən, siz mən namaz qılıram. Namaz əhliyəm, əlhəmdülillah, şükür Allaha, hə? Yəni mən namaz qıla-qıla bu insanla mənim heç cürə həyatım düz gəlmir. Ancaq o mənim balalarımın atasıdır, mənim yazdığım gəlir ona. Çünki sabah axı mənim də bir qatma döyən olacaq, düzdür. Axı niyə uşağın atası ola-ola, niyə o olmasın? Niyə ki, niyə o istəmirəm o narkotikin, ağır çevrilib o narkotikin, qurbanı olub. Ancaq istəmirəm ki, o narkotikdən ölsün. Bilirsiniz, utanıram. Çünki sabah o uşaq böyüyüb nə desin? Desin ki, mənim atam narkotikdən öldü. Bir var insan, Allah Allah, hər kəsə bir ömür yazıb. Bir var sən xəstələnəsən. Bilmədən, ya Allah Allah, bir gecə səni yatırdar, səhər durmarsan, öz əcəlindən öləsən. Bir də var ki, sən həyatda o kayf deyilən bir şeyin daha da düşüb, yəni öləsən. Nə bilim, çox, yəni çox çətindir. Yəni bu narkomaniya belə bir şeydir ki, tutam ki, mən bunun dadını bilirəm də. Mən özümə cəlb edirəm belə bir uşaqları ki, məsəl üçün ki, yəni yaxdı şeydir, yaxdı şeydir, səbəb bir dən ola bilər. Düzdür, mən eləməmişəm, eləyənlər çoxdur, görmüşəm. Səbəb ola bilər ki, onun pulu var, parası var. Onu bir dəfə, iki dəfə mən çəkdirərəm, məsəl üçün, ya damarını dəkərəm, vırar, çəkər eləyə. Məcburi qarşısına gəlib ki, evdən oğurluq eləyəcək, ya pul istəyəcək, gətir verəcək mənə ki, bir dən al, yine oturaq, kalif eləyək. Onu da yəni ki, məsləhət oldu ki, qaçsınlar konkret. Heç kimlə yaxın gedməsin. Kim də deyər ki, mən iradəm belədir, mən 3 gün, 5 gün eləyərəm, mən neydi, mən kişiyəm, mən tərgizərəm, eləyərəm. Mən görməmişəm mən ki, məsələn, ətrafım tərgiziblər 5 gün, 10 gün, 15-ci gün yenidə oturublar bunun üstünə. Yəni, qaçsınlar, yəni, qaça bilmirlər bundan. Milyon da olsun, yəni, gedməsin də buna yaxın. Məsələtli şey deyil. Oğlanlar olub ki, hər bir şey olub uşağın. Maşın olub, ev eşiyi olub, ailəsi olub, hər bir şey olub. Ya hörməti hörməzsən evində, istəsən çöldə. Ancaq indi nə hörməti var, nə izzəti var, heç nə yoxdur. Yəni maşını var, nə pulu var, heç bir şey yoxdur. Ailəsi dağılıb, özü görə-görə məsələn ailəsi qeyri başqa bir məsələn adamla ailə qurub. Ancaq özü məsələn istəsəydi bunu yaradmazdı bunları. Özü məsələn eləyib, ailəsi dağılıb, məsələn evində işini olub, yeri dədərəkini düşüb küsələrə. Bunun da axırı ya ölümdür, ya türmədir. Narkotikin qəbulində balaların var idi mi? Bələ. Bəs niyə düşünürdün, gözəl qardaşım? O dərəcədə, yəni ki, bunu yaşamamışsın da bu dərəcədə. Bilməzdin ki, belə olacaq. Bilməzdim ki, aqibəti belə olacaq. Fikirləşirdim ki, 5 gün, 10 gün, 1 ay istifadə eləyərəm, başını bıraxaram bunu. Daha önə gördüm ki, yox. Bu yəni ki, mümkündür mü bıraxasan? Malicəsiz mümkündür mü bıraxasan? Bir getdiyin isə gəl, eləyim, bir gün eləyim, sabah qutararam, bir gün eləyim, sabah qutararam. Sabah yatırsan, duyursan, yenə həmən ağrı, həmən yenə narkotik beynində, yenə düşsən bunu dalayacaq.
Bu ancaq müalicə. Elə olubmu özünü intihar eləmək istəyəsən? Çox. Həddindən çox olub. Fikirləşirəm ki, pulum çox olsa gəlib mal alaram. 1 qram, 2 qram pişirərəm, məsələn, vuraram özüm eləyərəm, ürəyim partiyaya ölərəm. Məsələn. Sonra fikirləşirəm ki, nəsə gözümün qabağına gəlib ki, ballarım gözümün qabağına gəlib. Fikirləşirəm qurub olmalıdır. Yenə də çıxış yolu intihar. Çıxış düz odur. Çıxış yolu iki dənə iradə olmalıdır. Paylaşmalısan. Paylaşmalısan, kiməsə xahiş eləməsi, yalvarması sənə kömək eləsinlər. Yəni cavan ailədimsən, uşaqlar var. Yenə də mənə görə yox. Yəni ailəyə görə, uşaqlara görə paylaşma lazımdır. İstəmək millətdən, cəmiyyətdən kömək eləmək lazımdır ki, bu kömək eləsin, o dərddən bəladan çıxım. Nə yaşımız var ya? Cavan, 36 yaş yaşdı heç nə. Getmişsiniz bariqadan bir dənə narkotik almağa. Həmin o bariqanın sizə qarşı münasibəti necə olur? Belə olur ki... Pul olmayanda nəyiniyir? Pul olmayanda, pulunuz olmayan. Bəziləri verir, bəziləri vermir ki, ağırda qalmayasan. Başa düşən verir, başa düşən verir. Yəni bir dəfə verərlər sənə pulsuz. Ha, yəni ki, başa düşürdü ağırdan olan şeydir. Bir dəfə verəmiş, patolog iki dəfə verər ki, ağırda qalmayasan. Üçüncü kərim gələndə qapıdan qollayır. Gəlirsən, məsələn, ne deyim, 50 manat atsan, məsəl üçün, 35 manat, 40 manat verirsən, deyir, yox, gəl 50 manat düzəldir, məsəl üçün, gətir. Bir dəfə, iki dəfə yaxşılıq edirlər, üçüncü kərim, məsələn, deyir, pul getdi. Mən bunu havaya qətsirməm ki, havaya almıram ki, mən bunu pul verib alıram. Məsəl üçün, 50 manatdır, 35 manatın var, 15 manatın çatmır. 15 manatı əldə eləmək üçün hansı yol əl atmışsan ki, nədir-nədir gedim narkotik vasitəni alıb, o ağrıdan çıxın? Yəni, belə şeylərə əl atmışam ki, sizin dostla tanışmışsın, əlaqə saxlamışam ki, sizin demişəm, məndə filan qədər var, səndə var, üstün düzəlmə, sizin gedik alaq, götürək böləyik, məsəl üçün. Belə vaxtı olmayıb, məsəl üçün, gedmişəm 35 manatımı sizin almışam, özüm istifadə eləmişəm. Bir o belə günlər olub ki, pulum da olmayıb, məsəl üçün, məcburi qarşıdım, sizin gedmişəm bariqan qapısına ki, mən filan qədər verim, mən ağırdan çıxıram. Yəni, axırı vaxtımda oturum fikirlə, görüm ki, məsələn, dost tanış var, hamısı məsələn, uzaqlaşırlar, tək qalmışam. Bariqan içibə deyərsən ki, mən mal verməsin, mən vəziyyətdən çıxım, ağrıyıram. Bir oturub fikirləşirəm ki, gəlim kimsə cibinə girim, kimsə məsələn, həyətinə daş atıb nəsə oğrayım, kimsə məsələn, həyətinə motorunu çıxardım, oğrayım, belə şeylər, məsələn, oturub fikirləşdim. Bu, axırı vaxtda məndə oldu belə şeylər. Dedim, bir dənə çıxış yolum var ki, oturum bir nəfər dərdim, sərimi danışım, deyim ki, mən belə bir şey istəyirəm, yəni, istəyirəm köməkliyim bəladan çıxım. Zəng elədim, evdəkilərə məsələn, yoldaşımı görüşdüm, söhbət elədim, dedim, belə deyil, doğrudan dedim, hə, istəyirəm, mən çıxım. Dedim, göydə Allah yerdə sən, bir də sən mən kömək eləyə bilərsən. Bu şəraitdə həm evlad böyüdü, həm bu şəraitlə qatlaşqınan. Yenə Allahımla narazı deyiləm, şükür Allaha, şükür Allaha. Allah bilən məsləhətdir, hər Allahın o dərdi çəkənə verər. Yəqin bu da mənim bir qismətimdir. Ancaq, yəni, istərdim ki, kömək olsunlar ona ki, ən azından bu narkotikdən uzaqlaşsın ki, mən ona kömək eləmişəm həmişə. Yəni, işləyirdim. Kimisə evində gedib işləyirdim, kimisə qapısında, o özü də bilir ki, hətta vaxt olub ki, daş daşımağa gedib gecələr. Demişəm, şey eləmə, məni fikirləşmə, əgər orada heç kim yoxdursa, səndən başqa. Mən gedim sənə o daşı kömək eləyim, eyb yoxsan 5 dənə daşıyanda, mən 2 dənəsini daşıyım. Yəni, kömək eləyim, tək əziyyət çəkmə. Allahı var, desin. Heç vaxt deməmişəm ki, get özün əzab, əziyyət çək, yenə bizim üçün daşı gətir, yenə çalışdığım qədər ona kömək olmaq istəmişəm. Ancaq indi özüm, heç özüm də işləyə bilmirəm. And olsun Allaha ki, işləyə bilmirəm. Çünki baxın, sizinlə danışa-danışa mənim içalatım ağrıyır. Hansı həkimə gedirəm, deyirlər təcili əməliyyat. Axı, nəyinlə olunum? Nəyinlə olunum? Mən bir dənə çörək tapmıram. O, özümü unutmuşam, özüm cəhənnəmə. Özümü unutmuşam, deyirəm, ay Allah, dərdi verən sənsən, çarəni də səndən istəyirəm. Nə olar, çox xahiş eləm, artıq dərəcədə. Kimin imkanı varsa, kimin bu şeydə bacarığı varsa, nə dəsə, yəni ki, bu narkotiklə əlaqədar. Çox xahiş eləm ki, kömək eləsinlər bu insana, ən azından evladlarına görə. Evladlarına görə. Çünki yazığıq, valla yazığıq. Ortada birisi çox çətindir. Allahın bir dənə şlanqı xarab olur.
Bilmirsən kimi çağırasan ki. Bir dənə şlanqıcı. Axı sən ola ola, niyə mən qonşunu çağırım ki? Ay qonşu, gəl mənim evimdə klikertim xarab olub, ya şlanqım cırılıb, onu bir dənə izah etdə. Yəni, məni düz başa düşündü. Axı sən varsan, sən varsan. Ancaq o var ola ola, yoxdur da. İki ayda yoxdur evdə, küçələrdə yatır. O bunun astanovkasında, o ağacın altında, bu ağacın altında yemir, içmir, ürəyim ağrıyır, başa düşürsünüz. Çünki mən insanam. O mənə zəng vurur. Mən birinci, həqiqətən də mən ondan yəni, uzaqlaşmışdım bu işlərinə görə. Biz hamımız ondan uzaqlaşmışıq. Ancaq o mənə Allahı qoyur qabağıma ki, Allaha xatir, nə olar? Sən o qıldığın namaza xatir, mənə kömək elə. Mənim gücüm çatmır ona kömək eləməyə. Ona görə də sizə müraciət elədim ki, yəni siz də bu cəmaata gördüm, baxdım YouTube-da, neçə dənə belə bir insanlara kömək eləmişsiniz. İndi ona görə Nail Bey, yəni sizə müraciət elədim ki, çox xahiş edirəm, Allah rızası üçün, nə ola, bizə kömək edin. Çünki çox ağır bir şəraitdə yaşaya-yaşaya da narkomanla yaşamaq çox çətindir, çox. Yəni, çünki bu insan heç nə fikirləşmir, heç nə düşünmür, özünü fikirləşir və artıq özünü də fikirləşmir, artıq ancaq xəstəliyini fikirləşir ki, mən necə sağalım. Bacı, sizin bu cür dərdiniz, ahnaləviz həqiqətən məni çox pis elədi. Yəni, burdan üzümü tuturam bizim qardaşlarımıza, bacılarımıza ki, bu narkotikanın, narkotik maddələrin qurbanı olan qardaşımızı qoyaq bir kənara, bu bacımızın, uşaqların ahnaləsinə bacardığımız qədər dostlar. Kömək eləyək. Yəni, kömək eləyək ki, bu qardaşımızı çıxardaq bu bəladan, normal həyatına qayıtsın. Bir də mən inanıram ki, bu qardaşımız belə yola əl atmaz. Çünki artıq görüb o bataqlığa düşüb, ağrısını, acısını görüb, fəsadlarını yaşayır. Yəni, özü də istəyir. O mənə zəng elədi, yalvardı ki, qurban olun, mənə kömək ol. Mən adboy verirdim, o mənə zəng elirdi, adboy verirdim, götürmürdüm. Gördüm o bir nömrədən, bu nömrə, hərə bir nömrədən yığırdı məni ki, nə olar, qurban olun, mənə kömək elə. Nə ilə bacarırsan, nə istəsən, itin olum qapıda, nə olar, mənə kömək elə, qutarım bundan. İstəyir də, yazılır. Ona görə də mən yəni, sizə müraciət, mən ona inanmasaydım, mən onda bir qram belə görməsəydim o peşmançılığı, mən heç vaxt heç kimə zəng edib deməzdim ki, çox xahiş edirəm, bizə kömək edir. Nəyə görə mən heç kimi aldatmağa haqqım yoxdur. Kim nəsə istifadə eləməyə mənim haqqım yoxdur. Narkotik bizə ucad eləyən yəni, bu ölkə. Allah bəlasını versin. Allah bəlasını versin. Allah bəlasını versin. Nə günə salır, ey görün, mən... Söz tapamıram ki, deyim, bu cür oğlanı 35 yaşlı bir... Valla, balalarımın geyimi yoxdur. Balalarımın geyimi yoxdur. Ancaq o pul qazanardı, gətirərdi. Bir dəfə 5 manat kartof soğan alardım. Bir dəfə 5 manat yığardım. Gedərdim uşağa, şortik maykanın yanına keçirəm, yaydı da. Baxıram ki, ay Allah, valla bu dəqiqə məni kimsə aparsın ki, şəhərə. Gedib bir dənə uşağımızı parkda gəzirək. Allahımıza and olsun uşağıma. Mən ayaqqabı nə, corab nədə tapmıram, giyindirim. Kim nə gətirərsə biz oyla dolanırıq. Kimsə bizə çörək alarsa, biz sırağa gün, biz iki gün çörəksiz qaldıq evdə. Dükan da vermir ki, çünki borcum var dükana. Dükan da vermir da. Hara gedim mən? Gecələrim mən gedirəm zibilliklərdə eşələnirəm. Bizon qabı yığıram. Bizon qabı yığıram, plasma yığıram, plasmas yığıram. And olsun Allaha. Gecələr də niyə edirəm ki, kimsə görməsin. Çünki utanıram. Ərə gedəsi qızım var evdə. Valla istəyirsiniz, gəlin gedək göstərəm, yığıram, ara yığıram, onu da göstərəm. Gecələr Quran haqqı, gecə saat 2-də mənə gəlin görün, mən sizə deyək, orada zibilin yanında, siz bəqlər gəldiyiniz zibilin yanında, mən bizon qabı yığıram. Gənclər, təzə cavan-cavan uşaqlar var məsəl üçün. Kim birdən təklif eləsə birdən ki, bu narkotikdir, gələ, məsəl üçün, nə işə deyə narkotikdir, nədirsə.
bir dəfə nə etsən bilinməyəcək, iki dəfə nə etsən bilinməyəcək. Boş söhbətlər danmısan. Onu bir dəfə, iki dəfə dadını biləcək, düşəcək dalıyacam onun. Məsələ də oldu ki, konkret, yəni ona yaxın getməsinlər. Məsələn, mənim 36 yaşım var, indi gənclər var ki, 17-18 yaşında mən bildiyim məsələn, ola bilmirlər. Əgər mən bu vəziyyətə düşmüşəmsə, ola aldadıma 2-2-dir. Ola aldadıma 2-2-dir. Yəni, ona görə məsləhətim oldu ki, yəni ki, konkret narkotik deyilən yer, narkotik olan yerdə, heç konkret çalışırsa narkotik kim istifadə edirsiniz, yaxınlıq eləməsin. Salam, sağ ol. Əgər bir kurguda məsələn olacaqsa narkoman, 5 dənə narkoman varsa mən narkoman düşsümsə olan ortasından, mən 100% narkoman olacağım. Polibom narkoman düşəcəm, olacağım narkoman. Yoluqduracaqsınız. 100%. Mən ayıq bu 5 dənə məsələn özüm qarifdadırlar, deyirəm ki, qoy mən də qarif eləyim də, mən düşüm. Ha, bir dəfə, iki dəfə eləyəndən sonra mən nə oldu mən? Gələcəm o yanına ki, qarşı varsa mən biraz bir qarif eləyim də, o deyəcək yoxdur. Mən nə eləməliyəm məcburi? Gedməliyəm evə, ananın atanın üstündə ki, verin. Onları vermədilər, məcburi desə oğrayıram, satıram, gətirəm o həmən yeri ki, pulu ki, qarşı gələ bir də mənim üçün al da, mən əlim çatmır, almağa. Sən gəb ala bilirsən də, al, gətir. Belə artırılıblar. Heç kim, ha, heç kim. Yəni, bundan düşmüşsün. Ged içkinə. Ged iç, nə edirsən içkinə. Nə tuturlar səni, nə sögürlər, nə bir şey. Dükkanı satırlar da. Ged iç. Xalifdir, o da xalifdir da, fərqi nədir? Heç onun ağrısı yer gəlsə yoxdur. Baş ağrısı ola bilər də. Baş ağrısı səhər dur tez bir analgin atıqdan baş ağrı deyəncə. Bunun ancaq ağrısı dərmanı deyənmir ki. Bunun ancaq ağrısı narkotikla bağlıysan ağrısını. Bir gün istifadə edəm, sabah da istifadə edəm, ağrısanca oyunla bağlıysan. Məsələtim odur ki, yəni ki, heç kim yaxın gəlməsin buna. Gəndə dedim, 17-18 yaşında uşaq, Allah adamına 2-2-dir. Mən Allahını düşmüşəmsə bu içinə, boyuna düşmüşəmsə, çıxa bilmirəmsə boyundan. Onu aldadma 2-2-dir. Məsələtim odur ki, heç kim yaxın gəlməsin qardaşlar. Buna gəlməyin də, gəlməyin buna yaxın. Bedibaxt oldu, məncə bedibaxt olmuşam. Ailə yox, ana yox, ata yox, bacı yox, qardaş yox, hamısı qaçıblar, gizlənirlər. Mənim adım gələndə deyilər, qurbum mən yoxum burada. Küçələrdə qalmışam, orada, burada. Baxın mənim günümə, yəni ki, bu belə olacaq. Bu mümkün deyil ki, heç kim yaxşı ola bilməz, heç kim. Bu narkotik istifadə edən, axırı aqibəti budur. Üzümü tuturam videoya baxan bütün gənclərə, hətta gənc olmayanlara da görürsünüz narkotik nə edir, necə ailələr yıxır, nə günə qoyur. Yəni, uzaq olun. Qadınlarımıza yazıqları gəlsin. Qadınlarımıza yazıqları gəlsin. Bədbaxt eləməsin, axı biz müsəlmanıq. Bizə yaraşmaz. Valla yaraşmır. Biz müsəlman xanımları, bəzi xanımlar var ki, deyilər ki, falan kəs belədir, bardadır, kafedədir. Vallahi billahi, orada da bir kişinin günahı var. Orada da bir kişinin günahı var. Mən istəyərəm, gedib zibili yeşələnim. O da istəməz, gedib pis yola düşsün. Bax, bu narkotik, bu içki, baxın, bu çatdırır bu insanları, bu ailələri, bu qızlarımızı, körpü uşaqlarımız, detdomdan çıxırlar qızlarımız. Gül kimi, halbuki gedib ailə qurar, adam kimi yaşayardı. Ancaq ata narkoman, ana narkoman, uşağını gedib atılır. Uşaq böyüyür, nə olur? Kim ona yiyə durur? Əgər doğma ata, ana evladına, bax, bu atadır da, durmur balasına, yiyə durmur. Qonşu gəlib yiyə duracaq. Vallahi yox, deyirlər yeysizdir. Mənim də atam yoxdur. Nə atam var, nə qardaşım. Mənim də heç kimim yoxdur. Onun da mənə qarşı bu cür nə münasibəti. Sənin bizim kimi qardaşlarım var. Bak. Sağ ol, Allah razı mənim olsun. Mənim kimi, mənim də çox qardaşlarım var. Mən bilirəm ki, sizin bu ağlınızı videoya baxan qardaşlarımız çox sağ olun. Səsimizi eşidəcək. Allah sizdən razı olsun. Valla, Nail Bey, çox sağ olun. Gələn ayaqlarınız var olsun. Çox sağ olun. Yaxşı ki, varsınız, valla. Mən istəyirəm ki, ümumiyyətlə, yer üzündə narkotik vasitələrin qurbanı olmasın. Olmasın. Narkotik olsa belə qurbanına çevirilmiş gənclər, oğlanlarımız, qızlarımız olmasın. Vallahi Nail Bey, sizi birlikdə eşirlənirəm. Fikirləşərsiniz, yalan danışıram, Allah haqqı yox. Bilirəm. Ancaq mən birisiz şarlıq evində administrasiya, star şafcanda olmuşam. Ancaq indi işləyə bilmirəm, iş yox.
Mən gebizi birlikte yaşayalım ki, kimse beni geceler görmesin. Ki sersen, mən onu yığım ki, gece saat 3'e kimi, 4'e kimi. Tez gelip çatdırıram, küsumu alıram, dəstəmazımı alıram, tez namaz kılıp yatıram. Deyirəm, eybi yoxdur. Sabah mən 2-3 dən kisə yığaram, 15-20 manat eləyərəm, eve gedərəm, filan şey, filan şey alarım, ya dükkan borcunu verərəm, yenə dükkandan borc alarım. Onu fikirləşirəm. Hamısı da kadınlarımızın bədbaxçılığı, baxın, vallahi bu narkotik mən içkidir. Necə ki, mən istəmərəm sizi birlikdə işələnim. Heç bir qadın da istəməz pis yola düşsün. Qadınları qınıyırlar, barmağla göstərirlər. Ancaq oturub onu dərdini qulasılar. Baxacaqlar ki, ya ata narkoman, ya qardaş narkoman, ya ər narkoman onu bu yollara salıb, düçar eləyib onu bu yollara. Yazıqdır qadınlarımız. Valla qızlarımız yazıqdır. Axı biz müsəlman ölkəsində yaşayırıq, biz müsəlmanıq. Bizə yaraşmaz bu, bizim kişilərimizdə olan. Bəs qeyriyyət, namus, hanım bəs bunlar? Hanı bəs? Ay, bu qeyrətdirsə, bu qeyrət də öl axı. Təmizi də pis yola çəkmək, o qeyrət də öl axı. Allaha and olsun, yorğan döşəyimiz yoxdur evdə. Uşaqlarımın giyimi yoxdur. Sən bu yolda ol gələ. Nə qədər düzgündür, necə sığışdırırsan. Heç nəyim yoxdur. Heç nəyim. Telefon belə mənim deyil, mobil telefon belə mənim. Aparım mənim telefonumu qoyub lambarda narkotika verim. Yoxdur. Heç nəyim yoxdur. Telefon nədir? Yoxdur. Uşaqlarımın telefonunu aparıb satıb verib narkotika. O dərəcədə. O bu telefon verib, onu aparıb satıb verib narkotika. Yəni bu dərəcədə. ATV Plus aparatı aparıb verib narkotika. Bizim televizora baxmağa bizim aparatımız yoxdur. 75 manatdır, hardan alım, 75 manat, gedim alım. Heç olmaz uşaqlarıma multik qoyurdum, baxırdılar. Ancaq uşaqlarım heç multika baxa bilmir bugünkü gündə. Niyə görə? Uşaqların bir dənə oyuncağı yoxdur həyətdə. Niyə görə? Mən keçirəm, yol keçirəm, baxıram, uşaq atanın əlindən tutub, gedirlər, uşaq nə də istəyir, ata gedir, alır. Baxıram ki, kişi çıxır bayra, gedir, bazarlıq eləyir, mən görmürəm bunları. Ancaq əvvəllər mənim əlimdən tutardı, gedərdik maştağıdan, kartofundan, soğanından, qarpızından, yay günə. Uşaqlar üçün biraz meyvə alıb gətirərdik, ancaq indi mən bunları görmürəm, yoxdur. Mən ailələrə baxıb paxıllıq eləyirəm, bəzi qadınlara baxıram ki, ay Allah, necə deyim isə bir, niyə də, niyə mənim onunla nəyim pisdir ki, niyə mən onun qədər dəyər verən olmadı mənə? Niyə? Mən də anayam da, mən də qadınam da.